Salam YouTube, Qrafon online'dır. Bu günləri mən iyunun 6-sı tarixində Apple'ın keçirdiyi WWDC 2022 konferansından danışacağım. Kanalın izləyiciləri və almasəvərlərin bildiyi kimi bu təqdimatda, bu konferansda Apple əməliyyat sistemlərinin yeni versiyalarını, istər iOS olsun, istər macOS olsun, istər watchOS olsun, istər iPadOS olsun, tvOS olsun və s. Və bir də Apple müəyyən gadgetlərini təqdim edir. Bu dəfə də belə oldu. Amma gəlin ardıcıl gedək. Çay, kofe, yeməkdə nə isə varsa, mən başladım. iOS. İlk təqdim olunan iOS oldu. iOS-dən nə baş verdi? Nə oldu? Belə götürəndə güclü bir yeniliklər görmədik. Əsas dəyişkənliklər indi sizə deyəcəm. Nədə və necə oldu? Bir də sizə onu deyim ki, artıq iPhone 6s və 7 tarixə döndü. Tarixə çevrildi. Yəni ki, artıq 6s və 7-ci seriya iPhone-lara yeniliklər gəlməyəcək. Gələcək, belə deyək, qoruma sisteminin yenilənməsi gələ bilər. Amma ki, yeni əməliyyat sistemi olaraq heç bir sistem gəlməyəcək. Sonuncu, iPhone 6s və 7-lər üçün sonuncu əməliyyat sistemi elə 15-də qalacaq. Yəni 15.6. Ola bilsin 15.7 oldu, 15.8 oldu. 15-dən sonra bir sözlə 6s və 7-lərə yeniliklər gəlməyəcək. Hansı smartfonlara iOS 16-nın gələcəyini isə siz spesifdə görürsünüz, siyahıda görürsünüz. İlk olaraq onu deyim ki, bu təqdimatda gözlənilənlər özünü doğrultmadı. Bəli, məhsuldar konferans olsa da, bəzi əməliyyat sistemlərindəki yenilikləri minor adlandırardım. Təqdimat gözəl bir animasiya ilə başladı. Apple bunu hamıdan gözəl edə bilir. Tim Cook ekrana gələrək təqdimata start verdi. İlk olaraq sözü Craig Federighi'yə verdi. Qarşılayın, iOS 16. Görək Apple'ın mobil əməliyyat sisteminin yeni versiyasında nə yeniliklər var? Yeni kilidli ekran. İndi bu ekranı özünüzə uyğun formalaşdıra bilərsiniz. Kilidli ekranın formalaşdırılması Apple saatlarında olduğu kimi təqdim olundu. Buna yenilik demək olar. Maraqlı görsənir. Saat stilini və rəng filtrlərini dəyişmək mümkündür. Burada həmçinin yazı şriftlərini seçmək mümkündür. Bundan başqa kilidli ekrana widgetlər əlavə etmək olur. Məsələn, kalendar, hava və s. Kilidli ekran dizaynının bir neçəsini yaradaraq yaddaşda saxlamaq mümkündür. Hava proqnozlu kilidli ekran dizaynı mənə daha çox xoş gəldi. Daha sonra xəbərdarlıq funksiyalarından danışıldı. İndi xəbərdarlıq ekranın aşağı hissəsində papka şəklində toplanır. Bu papkanı istədiyiniz zaman gizlətmək mümkündür. Bir də Live Activity funksiyası əlavə olunub. Kilidli ekranın aşağı hissəsində widgetlərin yerləşdirilməsi. Nə bilim, bu bir balaca təəccüblü gəldi. iMessage tətbiqi yenilənib. İndi ismarıcıları redaktə etmək, silmək, oxumayan kimi işarələmək mümkün olacaq. Daha sonra SharePlay funksiyasından danışıldı. Bu funksiya keçən il təqdim olunub. Bu il isə daha da təkmilləşdirildi. Klaviatura da dəyişdirilib. Əsasda səs vasitəsilə mətnlərin daxil edilməsi funksiyası. Səslə tekstin yığılması vaxtı klaviatura yerində qalır. Klaviatura vasitəsilə hansısa sözləri əl ilə bəzi sözləri seçib, deyilişlə əvəz etmək mümkündür. Live text indi videolarda işləyir. Videoya baxdığınız zaman teksti seçib köçürmək mümkündür. Bu funksiya video dərslərdə daha çox faydalıdır. Gözəl funksiyalardan biri seçmə funksiyasıdır. Məsələn, şəkildə hər hansı bir hissəni seçib, Messengerə stiker kimi yerləşdirmək mümkündür. Daha sonra Apple Wallet tətbiqindən danışdı. Düzdür, bu tətbiqin çox funksiyaları ancaq ABŞ-da aktivdir. Bir də ki, Apple Pay. Bildiyiniz kimi Apple Pay artıq Azərbaycanda var və buna görə də Apple Pay-in yeni funksiyaları haqqında danışmağına dəyər. Apple Pay-də əsasən Tap to Pay funksiyasından danışıldı. Bilməyənlər deyim ki, Tap to Pay funksiyası ilə smartfonunuzla ödənişləri qəbul edə bilərsiniz. Bunun üçün smartfonunuz ödəmə terminalına çevrilir. Bu funksiya hələ ki ABŞ-da işlənir. Daha bir yenilik Apple Pay Later funksiyasıdır. Bu funksiya ödənişin 4 ay gözlədilməsi funksiyasıdır.
Bu funksiya Apple Pay ödənişlərinin aktiv olduğu ölkələrdə işləyəcək. Amma hələ ki ilk olaraq ABŞ-da bu funksiya işləyəcək. Daha sonra Craig ekrana qayıtdı, xəritə tətbiqində olan yeniliklərdən danışdı. Yenilənmiş xəritə 11 yeni dövlətdə əlçatan oldu. Bu hissədən də ötəri keçək, çünki keçmiş postsovet ölkələrinin heç birisi bu siyahıya daxil edilməyib. MapKit tətbiqi də yenilənib. Bu tətbiq xəritə yaradan developerlər üçündür. Əgər sən Apple üçün xəritə çəkmirsənsə, deməli bu tətbiq sənin üçün faydalı deyil. Sonra Craig idmandan danışdı. Apple News tətbiqində sevimli idman komandalarınızın oyunlarını nəzarətdə saxlamaq mümkün olacaq. Bu funksiya da ancaq ABŞ-a aiddir. Uşağınızın qacetinə nəzarət funksiyası iOS 16-da əlavə olunub. Sizin uşağınızın izlədiyi kontentə nəzarət etmək, neçə saat bu kontentdən izlənməsinə icazəni özünüz verirsiniz. Foto tətbiqdən yeniliklər var. İndi siz ailəniz üçün əlçatan olan kitabxanaları yarada biləcəksiniz. Bu, buludda olan ayrıca foto kitabxanadır. Bu kitabxanaya şəkilləri çəkmə anında əlavə etmək mümkündür. Şəkil kitabxanasına icazəsi olan hər kəs fotolara düzəlişlər edə biləcək. Apple hər zaman təhlükəsizliyə üstünlük verir. iOS 16-da yeni Safety Check funksiyasından danışıldı. Bu funksiya sizə məlumatları tam olaraq gizlətməyə, silməyə imkan verəcək. İndi isə ağıllı ev və yeni metr standartından danışaq. Bu, ağıllı ev avadanlıqları üçün yeni standartdır. Bu standart vasitəsilə ağıllı evin elementləri bir-biri ilə tez və problemsiz birləşir. Ağıllı ev tətbiqində sizin ağıllı evinizin bütün otaqları ayrı-ayrı pəncərələrdə görsənir. Avadanlıqlar isə kateqoriyalara bölünür. Yeni ağıllı ev tətbiqi iOS, iPadOS və macOS sistemlərində olacaq. CarPlay tətbiqi də yenilənib. Bu artıq tam başqa dizaynda təqdim olundu. CarPlay dəstəkli avtomobil istifadəçiləri üçün bu super bir yenilik olacaq. Smartfonunuza indi maşının funksiyaları inteqrasiya olunur. CarPlay vasitəsilə siz avtomobiliniz haqqında bütün infonu ekrana çıxara biləcəksiniz. Super görsənir, amma ilk olaraq bu funksiyanı dəstəkləyən avtomobil tapmaq lazımdır. Belə funksiyalı avtomobillər bu ilin sonunda bazara təqdim olunacaq. Daha sonra söz Kevin Lynch'ə verildi. Kevin isə öz növbəsində WatchOS 9-dan danışdı. Apple saatlarının yeni əməliyyat sisteminə yeni siferblatlar əlavə olunub. Bax elə gözəl ay təqvimli siferblat. Belə bir lazımsız Playtime siferblatı da əlavə olunub. WatchOS 9-da podkastlar yenilənib. İndi saat düzgün qaçıb qaçmamağınızı nəzarət edəcək. İndi fitness tətbiqi smartfondan istifadə etmək mümkün olacaq. Yəni, bunun üçün Apple Watch-un olması vacib deyil. Daha sonra yuxunun izlənməsindən söhbət açıldı. WatchOS 9-a yuxu fazaları gətirilib. Saat 4 yuxu fazasını avtomatik olaraq təyin edir. İndi WatchOS 9 sizin dərman qəbulunuza da nəzarət edəcək. Bu maraqlı funksiyadır. Tətbiqdə hansı dərmanların alkoqola uyğun olub-olmaması haqqında məlumatlandırmalar yerləşdirilib və ya hansısa dərmanların eyni zamanda qəbulunun mümkünsüz olmasını saat sizə deyə biləcək. Bu təqdimatda Apple özünün yeni kompüterlərindən danışdı. Bax, burada çox maraqlı hadisələr baş verdi. Qarşılayın. Apple M2 prosesoru. M2 5 nanometr proses texnologiyası ilə hazırlanıb. Bu prosesor 24 GB-a qədər kombinə olunmuş yaddaş dəstəklidir. Çip 8 nüvəlidir. 4 yüksək istehsal güclü, 4 enerji effektiv nüvələr. M2 çipi M1-dən 18 dəfə daha sürətlidir. M2 10 GPU nüvəlidir. M2 prosesoru təqdimatda göstərildisə, deməli, bu prosesorda ilk işləyən qazetdə göstərilməli idi və göstərildi də. Qarşılayan MacBook Air. Yeni rəngli MacBook Air-lər təqdim olundu. Bu laptoplar köhnə, yeni zərətqə üçün MagSafe-lidir. Xarici görünüşü də dəyişdirilib. 13.6 inçlik Retina displeylidir. Ekranın yuxarı hissəsi isə yeni monoqaşlıdır. İndi bu laptoplar yeni Pro notebooklarına oxşuyur. MacBook Air-də 3 mikrofon, 4 səs dinamiki quraşdırılıb. 3 mikrofon səsin yazılması keyfiyyətini maksimum edir. 4 səs dinamiki isə fəza audiosunu səsləndirməyə şərait yaradır. Əvvəlki MacBook Air-lərdə olduğu kimi, yeni MacBook Air-lərdə də soyutma kullerləri yoxdur. Zərətqə adapteri isə 2 USB Type-C radyonludur. Yenilənmiş MacBook Pro. Bu notebookda isə prosesorun aktiv soyutma sistemi var. Qiymətlərinə gəldikdə isə baza versiyalı MacBook Air-lər 1199, MacBook Pro-lar isə $1299 satılacaq. Apple bu təqdimatda hər il, hər WWDC konfransında olduğu kimi macOS sisteminin yeni versiyasını da təqdim etdi. Burada yeni macOS Ventura. Burada da yeniliklər var. Gəlin ardıcıl sayaq. Açıq pəncərələrin planlaşdırması funksiyası, Stage Manager. Məsələn, sizdə çoxlu pəncərələr açıqdır. Bu bir balaca rahat olmur. İndi isə sizə lazım olan pəncərələrdən başqa hamısı sol tərəfdə kiçik formada olacaq. Bu pəncərələri qruplaşdırmaq mümkündür.
Spotlight yenilənib. İndi axtardığınız fayllara elə Spotlight-da baxa biləcəksiniz. Faylın üzərinə boşluq düyməsini vurmaqla bunu edə biləcəksiniz. Adi Finder-də olduğu kimi. iOS 16-da Spotlight əsas ekranın aşağısında knopka kimi təqdim olunub. Mail tətbiqi yenilənib. Tətbiqdə axtarış sistemi yenilənib. Safari də yenilənib. Apple-ın sözlərinə görə Safari daha sürətli olub. Daha sonra isə belə bir nüans ortaya çıxdı. Mac kompüterlərini artıq oyun stansiyaları kimi istifadə etmək olar. Əvvəllər bu bir balaca Mac userlar tərəfindən qəbul edilmirdi. Hətta indinin özündə belə. Çünki hamı bilir ki, bütün Mac userlar bilir ki, Mac ancaq professional işlər üçün nəzərdə tutulub. Professional şəkillərin redaktə olunması, videoların montajı, rəng korreksiyası və s. və ilaxır. İndi isə bu oyun industriyası o qədər inkişaf eləyib ki, Mac stansiyası da, yəni Mac device'ları da, yəni notebookları, adi kompüterləri, yəni güclü kompüterlərdə oyun stansiyası kimi istifadə oluna bilər. Nə deyim daha? İndi Metal 3 oyununu macOS sistemində, yəni Mac kompüterlərində oynamaq mümkün olacaq. Bu oyun M2 çipinin bütün potensialını açır. Oyunların daha yaxşı görsənməsi üçün yeni Metal FX Upscaling funksiyası tətbiq olunub. Resident Evil Village oyununu da Mac-da oynamaq mümkün olacaq. Daha sonra ümumi işlərin görülməsi funksiyasından danışıldı. İndi FaceTime handoff funksiyasını dəstəkləyir. Məsələn, smartfonla video zənglərlə danışırsınız, smartfonu Mac kompüterinə yaxınlaşdıraraq söhbətinizi Mac və ya planşet ekranında davam etdirə bilərsiniz. İndi siz smartfonunuzu webkamera kimi istifadə edə biləcəksiniz. Daha sonra slow moda qaçan Craig-i gördük. Belə söhbət iPadOS 16-ya keçdi. iOS 16 tətbiqində olunan yeniliklər iPadOS-də də olacaq. Hava tətbiqi iPad-lərdə də olacaq. Collaboration funksiyası yeni iPadOS-lərdə təqdim olunub. Bu necə işləyir? Siz onlayn iş görüşməsindəsiz. Hansısa sənəd üzərində birlikdə düzəlişlər etmək istəyirsiniz. Pages faylını chatda açaraq bütün onlayn konfransında olanlar bu sənədi görə bilir və bu sənəd üzərində istənilən adam dəyişikliklər apara bilər. Bu dəyişikliklər isə onlayn chatda görsənir. Metal 3 oyununu planşetdə oynamaq mümkün olacaq. Game Center yenilənib. İndi Game Center sizin oyun kitabxananız kimi görsənir. macOS Ventura'da olan Stage Manager Apple planşetlərində istifadə olunacaq. Planşetdə pəncərələr yaradılıb. iPadOS tam funksional sistemə daha çox yaxınlaşıb. Pəncərə ölçülərini indi istədiyiniz kimi dəyişə biləcəksiniz. Siz iPad-ə ikinci displey birləşdirəndə ancaq pəncərələr planşet displeyində qalır. İkinci displey macOS əməliyyat sistemi kimi görsənir. Bununla da WWDC 2022 sona çatdı. Uzaqdan zəngin görsənə bilər. Bəli, əməliyyat sistemləri çox göstərildi, yeniliklər çox göstərildi, gadgetlər göstərildi, yeni M2 prosesoru göstərildi və s. və ilaxır. Amma bu təqdimata mən yenə də deyərdim minor yeniliklərlə, zəngin bir təqdimat. Yəni, istər iOS olsun, istər macOS olsun, istər iPadOS olsun, minor yeniliklər. Siz öz fikirlərinizi kommentlərdə yazın. Hansı sistem yenilikləri, yəni hansı sistemdə olan yeniliklər sizə daha xoş oldu? Bu barədə kommentlərdə yazın. Kanala abunə olmağı unutmursunuz. Sizi Qrafonun digər sosial şəbəkələrində olan səhifələrinə də dəvət edirəm. Bəlkə nə bilmək olar, abunə oldunuz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.